Bir mesaj qanlı hadisəyə zəmin yaradıb. Hadisə Göygöldə baş verib. Qardaş bacısının mobil telefonuna mesaj yazan oğlanı bıçaqlayıb. Məsələyə xəsarət alan gəncin valideyni də aydınlığa gətirib. Hadisənin tam təfərrüatı bölgə müxbirimiz Ülvi Tilmansoyun reportajında. Göygölün Çaykan kəndində mobil telefonu gələn isimizə görə gənc oğlan bıçağa əl atıb. Göygöl rayon polis şöbəsindən verilən məlumata görə kənd sakini 21 yaşlı Əli Ağababayev bacısına yazdığı mesajla bağlı həmkəndlisi 22 yaşlı Şahbaz Mərdanovla görüşərək mübahisə edib. Mübahisənin sonunda isə ona üzərində gəzdirdiyi bıçaqla xəsarət yetirib. Yaralını Gəncədəki təcili tibbi yardım xəstəxanasına çatdırmaq mümkün olub. O əməliyyatdan sonra reanimasiya şöbəsinə yerləşdirilib. Hazırda xəstənin vəziyyəti kesim kəmətə uyğun ağırdır. Müalicəsi reanimasiya şöbəsinə davam etdirilib. Yaralı Şahbazın anası da gənclərin mübahisəsinə onun oğlunun sevdiyi xanıma, yəni Əlinin bacısına yazdığı sevgi mesajının səbəb olmasını təsdiqləyir. Həmin bu qızı mənim oğlum istəyirdi. Qız da buna telefonla mesaj yazırdı, telefonla çağırırdı postayanı. İndi qardaşı nətər olub bilib, çağırıb sahiyyə, orada dalaşıblar, dalaşımda mənim sporlaşıblar, mənim oğluma söyün gəlib, söyün gəliyində ona bir şillə var. Vurduğu yerdə qaydıb, burada böyük qafadan dönüb qaydanda buna bir bıçaq, böyürdən qaraciyərin üstünə olur. Polis hadisəni törətməkdə şübhəli bilinən Əli Ağababayevi saxlayıb, fakt üzrə cinayət işi açılıb, araşdırma aparılır.